Hər vaxtınız xeyir olsun. Yeni bir yaşayışlı həyət evimiz satışa çıxıb. Satış zamanında əşyalar evdə qalacaq. Bura evin dəhlizi 2 sotda 3 otaqdan ibarətdir. Sənədi bələdiyyə sənədidir. İstilik sistemi də kombidir. Sol tərəfdə mətbəx yerləşir. Qeyd etdiyim kimi elektronika daxil evdə qalacaq. Sol tərəfdə hamam və sanitar qovşaq ikisi birlikdə. Dəhlizin sonunda solda bir otaq. Görünən bütün əşyalar evdə qalacaq. Yalnız şəxsi əşyalardan başqa. İkinci yataq otağı və qonaq otağı. Və bura evin həyəti və fasad görünüşü. Yerləşmə yeri Sabunçu rayon Zabrat qəsəbəsidir. 71 nömrəli məktəbə yaxın məsafədədir. 2 sotdan inşa olunub, 3 otaqdan ibarətdir. Sənəd bələdiyyədir. Kanalizasiya sistemi mərkəzidir. Satış zamanında əşyalar evdə qalacaq. Qiymət 71 min manat. Real alıcıya endirim mümkündür.